Ayrı bir TV'nin ilgizle izle verilişinde müğənni Rahidə Baxşova qonaq olub. Axşam az xəbər verir ki, ifaçı keçmişi ilə bağlı maraqlı açıqlamalar edib. Anam xəstəxanada idi. Evin böyük uşağı olduğum üçün bacıma və qardaşlarıma baxırdım. Onlara analıq edirdim. Evdə bir kisə un var idi. Ondan xaşıl pişirdim. Dadsız olduğundan qardaşlarım yemirdi. Dedim ki, yeməmsiniz, ac qalacaqsınız. Yeyin, çətinliyin nə olduğunu çox yaxşı bilirəm.